Tapşırıqlarımıza baxdıq. İndi isə baxın kontakt proqramına telefonumuzu yükləmişik. Daxil olmuşuq. Kontakt proqramında biz tapşırığımızı yerinə yetirəcəyik. Baxın burada yuxarıda plus işarəsi var. Bu plus işarəsinə daxil oluruq. Foto. Şəkili ki yerləşdiririksə fotoya daxil oluruq. Və qalariyamızdan düzəltdiyimiz şəkilə baxırıq. Yəni onu seçirik. Baxın şəklimizi seçdik. Aşağıda atak sözü var görürsünüz. Onu yerləşdiririk. Və biz kopyaladığımız hashtagləri bura yerləşdiririk. Baxın. Və şəkil Instagram-a şəkil yerləşdirdiyimiz kimi, yəni paylaşdığımız kimi paylaşırıq. Baxın, mən artıq bunu paylaşdım. Və gedirəm, baxın burada home yazılıb. Mən öz səhifəmə, baxın home sözünü üstə vururam. Gedirəm səhifəmə. Və səhifəmdə paylaşdığım həmin paylaşımı tapıram. Baxın. Və burada görürsünüz belə işarə var. Bu işarəni vururam. Və buradakı kopyala, linki kopyala sözünü vururam. Link kopyalanır. Və buradan çıxıram ortanı vurub. Gedirəm Drive proqramına. Drive proqramında həmin linki yerləşdirirəm bayaqki tapşırığın yanına və tapşırığımızı yerinə yetirib 30 drive qazanmış oluram. Bəli, drive proqramına biz qoşulduq. Baxın, bu tapşırıqlar bu yenə deyirəm ikinci bölmədə olur. Sobiti yazılan yerdə gəlirik tapşırığımıza. Baxın, burada qara bir yer var. Biz bayaqlarım kopyaladığımız linki bura yerləşdiririk. Qara yazının üstə vururuq. Atpravil ssılka na post. Deyir ki, ssılkanı posta yerləşdir. Baxın, gəlirik, burada boşluq var. Bizim üçün boşluq buraxıblar. Bu boşluğa kopyaladığımız linki yerləşdiririk və atpravit qara sözünü üstə vururuq. Qara yazının kvadratın içində vururuq. Və biz tapşırığımızı yerinə yetirmiş oluruq. Aha, baxın, bu yazı deməkdir. Biz tapşırığı yerinə yetirdik və 30 drive qazandıq. Və drive-ımızın haradan artdığını bilmək istəyiriksə, burada birinci anket sözünə vururuq. Baxın, 653 drive-ım var idi, 683 oldu. Və buradan da baxa bilərik ki, mən bu drive-ları nəyə görə hardan qazanmışam. Baxın, burada qırmızı işarə var, görürsünüz. Qırmızı işarəyə vururam və burada göstərir. Baxın, mən artıq Glam Team seriyasında olan tapşırığı yerinə yetirdim və 30 drive qazandım.